Avtoşlar var idi, yadınızda da, yəni vaxtı ikən avtoşlar var idi, yəni onlar belə deyək də, müxtəlif türklər edirdilər şəhərdə, polisdən qaçırdılar və belə deyək də, özlərinə diqqət çəkirdilər çox vaxtı. Son vaxtlar azalıb belə hallar, düzdür, amma heç olmasın deyə cərimələr, cəzalar sərtləşdirilib. Bax, belə, bu haqda bir sujetimiz var, gəlin baxaq, necə olacaqsa bunlar. Sürücüləri üçün həmişə avtomobillərdə ziqzaqvari hərəkətlər, adrenalin, sürətə olan enerjini öldürmək üçün bir maraq olur. Bununla da sürücülər düşünürlər ki, onlar bu hərəkətlərlə avtomobillərini sanki hiss edirlər. Əslində bu qanunvericiliyə görə qayda pozuntusudur və kifayət qədər ağır cəzalar da məlumdur. Sağdan iki dəfə ötmə əməliyyatı aparırdı. Tutub saxlayırdılar ki, sən avtoxuliqansın. Və yaxud da yüksək sürətlə hərəkət edir, bir dəfə manevr edir, saxlayırdılar ki, sən avtoxuliqansın. Amma indi İnzibati Xətalar Məcəlləsinin 511-ci maddəsində cərimə və cəza mexanizmi yerində qalmaqla təsnifat dəyişikliyinə gedilir. Yəni, bir neçə nəqliyyat vasitəsinin iştirakı ilə hər hansı bir hərəkətlərə yol vermək, sürücü yolda ziqzaqvari hərəkətlərlə hər hansı bir qaralma izi buraxdıqda və bu hadisələrin nəticəsində xüsusi səslərin çıxarılması inzibati xəta sayılır və həmin sürücü avtoxuliqan kimi cərimə olunur. Şəxsin sürücülük hüququ yenə də 2 il müddətində məhdudlaşdırılmaqla 500 manatdan 750 manata qədər birinci dəfədir, 750 manatdan 1000 manata qədər cərimə ikinci dəfədir. Amma hər bir halda 1 aydan 2 aya qədər də inzibati həbs burada nəzərdə tutulur. Mütəxəssislər deyir ki, təsnifatda bəzi ziddiyyətli məqamlar var ki, bu da vətəndaş polis arasında münasibətlərə mənfi təsir edəcək. Ona demək ki, qırmızı işıqdan keçdiyinə görə qırmızı işıqın cərməsini yazacaqlar, manevr etdiyinə görə sağdan ötmə və s. hərəkətlərə görə manevr qaydasını pozmağa yazacaqlar, sürət həddini daşıbsa, onda belə çıxır ki, radarı çəkəcək ya çəkməyəcək, o da ya qismət. Belə olmaz, yəni qanunda bu cür boşluqlar buraxılmamalıdır. Yəni bu, belə deyək də, açıq şəkildə su istifadə hallarına yol verəcək. Avtomobil həvəskarlarının giləyi isə onların nəzərə alınmamasındandır. Yəni, istədikləri kimi hərəkət edə biləcəkləri, xüsusi manevr, avtomobil fintləri icra edə bilmək üçün şəraitin yaradılmasını istəyirlər. Düzdür, küçələrdə bu hərəkətin edilməsinə biz də qarşıyıq, bəli, olmaz. Amma hardasa biz də nəzərə alıb bir şərait yaratsalar, bir yer ayırsalar, biz öz həvəsimizi, adrenalinimizi orada edərik, həvəsimizi öldürərik. Baş Dövlət Yol Polis İdarəsindən bildirildi ki, belə bir ərazinin ayrılması nəzərdə tutulmur. Amma sürücülər özləri artıq yer müəyyən ediblər. Həm təlim keçmək, həm də xüsusi hərəkətləri olan azarlarını öldürə bilmələri üçün Olimpiya stadionunun həndəvərindəki boş sahədən istifadə edirlər.